Bakı şəhərində Beynəlxalq Sosial Təminat Assosiasiyasının Avropa Regional Sosial Təminat Forumu öz işinə başlayıb. 3 gün davam edəcək forumda Beynəlxalq Sosial Təminat Assosiasiyasından, digər beynəlxalq qurumlardan və 35 ölkədən nümayəndələr iştirak edir. Forumun açılışında Azərbaycan Respublikası Baş Nazirinin müavini Əli Əhmədov beynəlxalq aləmdə etibarlı tərəfdaş kimi tanınan Azərbaycanın Avropa qurumları ilə əməkdaşlığının daim inkişaf etdiyini vurğulayıb. O, Azərbaycan Prezidenti cənab İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə aparılan islahatların sosial təminat sahəsində də uğurlu nəticələr verdiyini, sosial müdafiə sisteminin gücləndirilməsi və müasir, şəffaf iş üsulları üzərində qurulması istiqamətində mühüm addımlar atıldığını deyib. Forumda çox dəyərli müzakirələr aparılacaq və Azərbaycanın sosial təminat sahəsindəki təcrübəsi ilə əlaqədar məlumatlar sizin diqqətinizə çatdırılacaq və eyni zamanda təbii ki, Azərbaycan da ailər ölkələrin təcrübələrinin öyrənmə kimi bir fürsətdən faydalana biləcəkdir. Beynəlxalq Sosial Təminat Assosiasiyasının prezidenti Joachim Breuer bugün Avropa ölkələrinin sosial təminat sistemində idarəçilik mexanizmlərinin əsas çağırışlara uyğun təkmilləşdirilərək mükəmməl şəkildə qurulması, problemlərin həll olunması üçün aparılan islahatlarda qarşılıqlı əməkdaşlıq mühitinin, qabaqcıl təcrübə mübadiləsinin əhəmiyyətini vurğulayıb. Breuer Azərbaycanda əldə olunan sosial iqtisadi nailiyyətləri, sosial sahədə innovativ yenilikləri maraqla izlədiklərini bildirib. Qurum rəhbəri ölkəmizin bu forumda layiqli şəkildə ev sahibliyi etməsindən razılıq ifadə edib. Buna görə Azərbaycan hökumətinə təşəkkürünü bildirib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Salih Babayev artıq 15 ildir ki, Beynəlxalq Sosial Təminat Assosiasiyası ilə səmərəli əməkdaşlıq həyata keçirən ölkəmizin ötən dövrdə bu təşkilatın bir sıra tədbirlərinə ev sahibliyi etdiyini deyib. O, forumun əməkdaşlıq əlaqələrinin inkişafına da töhfə verəcəyini deyib, tədbirin işinə uğurlar arzulayıb. Daha sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Mətin Kərimlinin moderatorluğu ilə Azərbaycanın sosial müdafiə sisteminə bu sahədə aparılan islahatlara dair panel iclası keçirilib. Sonra mətbuat konfransı təşkil olunub. Avropada sosial təminat sahəsində əsas çağırışlar mövzusunda Beynəlxalq Sosial Təminat Assosiasiyasının baş katibi Marcelo Abiramya Cayetano'nun çıxışı və onun moderatorluğu ilə müvafiq mövzuda panel iclasının keçirilməsi ilə davam edib. Daha sonra forum Avropada sosial təminat sahəsində əsas çağırışlar mövzusunda Beynəlxalq Sosial Təminat Assosiasiyasının baş katibi Marcelo Abiramya Cayetano'nun çıxışı və onun moderatorluğu ilə müvafiq mövzuda panel iclasının keçirilməsi ilə davam edib. Forumun növbəti 2 gün üçün gündəliyinə sosial təminatın idarə olunmasında mükəmməllik və yenilik və Avropanın sosial təminat sahəsində gələcəyinin qurulması mövzularında plenar iclasların və panel sessiyalarının keçirilməsi daxildir. Cəmhur Asimoğlu, Orxan Elxanlı, Cabir Məmmədov, Səs TV.